Oktyabrın 14-dən 15-nə keçən gecə cəbhənin Ağdərə, Ağdam və Füzuli Hadrut-Cəbrayıl istiqamətlərində əvvəlki günlərdə olduğu kimi vəziyyət gərgin olaraq qalıb. Ermənistan silahlı qüvvələrinin bölmələri gecə ərzində cəbhənin bəzi istiqamətlərində Azərbaycan ordusunun mövqelərinə basqın etməyə cəhd göstərib. Qoşunlarımızın tərəfindən həyata keçirilən uğurlu tədbirlər nəticəsində qarşı tərəf itki verib və cəbhənin müxtəlif istiqamətlərində geri çəkilməyə məcbur edilib. Azərbaycan ordusu tərəfindən həyata keçirilən fəaliyyətlər nəticəsində cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi, 2 ədəd T-72 tankı, 1 ədəd TOR-M2KM Zenit raket kompleksi, 4 ədəd BM-21 Grad Yars, 1 ədəd D-20, 1 ədəd D-30 və 2 ədəd D-1 haubitsa topu, bir neçə puası və avtomobil texnikası məhv edilib və sıradan çıxarılıb. Əldə olunan məlumata əsasən Ermənistan silahlı qüvvələrinin müvəqqəti işğal etdiyi ərazilərdəki qüvvə və ehtiyatlarına ağır zərbə vurulub. Düşmənin canlı döyüş qüvvəsi, döyüş texnikası, silah sursatı, yanacağı tükənmək üzrədir. Humanitar atəşkəs rejiminə əməl edən qoşunlarımız bütün cəhbə boyu əməliyyat üstünlüyünü saxlayır.